В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Moskvada sahibkarların hüquqlarının müdafiəsi üzrə müvəkkil Ümumrusiya Rusiya liderləri siyasət icraçılar müsabiqəsinin qalibi Tatyana Mineyeva respublikanın iqtisadi inkişafını və potensialını qiymətləndirmək üçün Dağıstana gəlib. İşgüzar səfəri çərçivəsində Dərbənddə olub. Burada onun üçün qədim Narınqal ətrafında ekskursiya təşkil edildi. Bölgənin həqiqətən tam qiymətləndirilmədiyini anladıq. Dağıstan biznesini birgə inkişaf etdirmək üçün artıq əməkdaşlıq barədə danışıqlar aparırıq. Burada kiçik biznesin inkişaf etdiyini və yerli əhalinin fitri təşəbbüskarlıq qabiliyyətinə sahib olduğunu gördük, dedi Tatyana Mineyeva. Hər şeydən əvvəl Mineyeva turizm və sənaye potensialını populyarlaşdıraraq biznes layihələrini bazar yerləri vasitəsilə Moskva ekoloji mühitinə inteqrasiya etməyi qarşısına məqsəd qoyur. Rusiyada kreditlərdən imtinaya yol verən qanun layihəsi hazırlanır. Fırıldaqçılar getdikcə daha çox vətəndaşların hesablarından pul oğurlamaqla yanaşı onların adından da kredit götürürlər. Məsələn, pasport və ya mobil telefon itirilərsə risklər artır. Rusiyalıları saxta fəaliyyətlərdən qorumaq üçün vətəndaşlara kredit tarixçələrində hər hansı bir borc verilməsindən imtina etməsini göstərmək hüququ verilməsi təklif olunur. Belə bir qadağa ilə banklar və mikromaliyyə təşkilatları müştəri adına kredit verməkdən imtina etməli olacaqlar. Deputatlar layihələri maliyyə bazarının iştirakçıları ilə birlikdə hazırlayıb, indi əlaqədar idarələrdə müzakirə olunur. Dağıstanın Təhsil və Elm Naziri vəzifəsini icra edən Yəhya Buçayev tərəfindən Respublikanın Məktəb və Uşaq Bağçalarının direktorları ilə görüşdə təhsil müəssisələrində təhlükəsizlik tədbirlərinin gücləndirilməsi barədə əmr verilmişdir. Video konferans rejimində Kazanda baş verən hadisələri müzakirə etdikdən sonra Respublikamızdakı təhsil müəssisələrini əlavə olaraq necə qoruna biləcəyi təhlil edildi. Nazirlik təhlükəsizlik sahəsində məsul işçilər üçün tələblərin məktəb ərazisinə icazəsiz nəqliyyat vasitələrinin daxilinə yol verilməməsini, şagirdlərlə və onların valideynləri ilə işin aparılmasını, psixoloqların, sosial müəllimlərin və sinif rəhbərlərinin işinin gücləndirilməsini tövsiyə etdi. Məktəblərdə uşaqların təhlükəsizliyinin necə təmin edildiyi Respublika Prokurorluğu tərəfindən yoxlanılacaq. Dağıstan Dövlət Texniki Universiteti və Özbəkistan Respublikasının ən böyük iqtisadi universitetlərindən biri olan Daşkənd Dövlət İqtisad Universiteti əməkdaşlıq müqaviləsi imzaladı. Müqaviləni hər iki universitetin rektorları Nur Məhəmməd Surakatov və Konqrat bəy Şaripov imzaladılar. Bağlanan razılaşmaya əsasən tərəflərin təcrübəsi və imkanlarına əsaslanaraq fikir mübadiləsi, informasiya və texnologiyalar mübadiləsi, tədqiqat və inkişaf müxtəlif əməkdaşlıq formalarından istifadə edərək universitet arası əlaqələrin qurulması, genişləndirilməsi, inkişafı və möhkəmləndirilməsi üçün şərait yaradılacaqdır. Dağıstanın Gənclər İşləri Nazirliyi Dövlət Gənclər Siyasəti sahəsində ən yaxşı işçi müsabiqəsi elan edir. Belə bir müsabiqənin keçirilməsində məqsəd kadr ehtiyatının formalaşmasını təmin etmək və Dövlət Gənclər Siyasəti sahəsində işçilərin kadr potensialından istifadənin səmərəliliyini, Dövlət Gənclər Siyasəti sahəsində işçilərin statuslarını artırmaqdır. Respublika üzrə Rospatrebnazor İdarəsinin Dağıstan ərazisində koronavirusun yayılması ilə bağlı verdiyi məlumata əsasən 33.076 koronavirus xəstəliyinə yoluxan qeydə alınıb, son sutka ərzində artım 39 nəfər təşkil edib. Ümumilikdə müayinə dövründə koronavirus infeksiyası ilə bağlı vəziyyət belədir. Respublika Səhiyyə Nazirliyinin əsasları üzrə 30.688 nəfər sağalıb, 1473 nəfər koronavirusa yoluxan vəfat edib. Dağıstanda koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədilə Respublika vətəndaşlarına 1.5 metr sosial məsafəyə riayət etmək tövsiyə olunur. İctimai nəqliyyatda və izdihamlı ərazilərdə maska rejimi mütləqdir.
Rusiya avia şirkətinin təyyarələrindən biri Rusiyanın cənubunda turizm mərkəzi ölkəmizin qədim şəhəri şərəfinə adlandırılacaq. Səs verməyə Dağıstanın daha iki turizm şəhəri Kaspisk və Buynaks qatılmışdı. Səs vermə zamanı Dərbənd şəhəri qalib seçildi. Qalib gələn şəhərin adı və gerbi Rusiya avia şirkətinin təyyarələrindən birinin gövdəsinə yazılacaq. Bugün may ayının 17-si Rusiyanın döyüş şöhrəti günlərindən biridir. Belə ki, 1703-cü il may ayının 17-sində Rus donanması ilkin olaraq İsveçrə üzərində qələbə çalır. Mahaçqalada futbol komandası Stavropol'un Dinamo komandası ilə Peşəkar Futbol Ligası birinciliyinin 29-cu turunun ev görüşünü 4-0 hesabı ilə başa vurdu. Rüstəm Xəlimbəyev, Abakar Hacıyev, Məhəmməd Abakarov və Şamil İsayev müqabil tərəfin qapısına qol vura bildi. Qələbə paytaxt kollektivinə turnir cədvəlində 6-cı yerə qalxmaq imkanı verdi. Mahaçqala futbol komandasının hesabında 40 bal vardır. Siz xəbərlər buraxılışını dinlədiniz.